Qubadlı rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Sumqayıt şəhər Şəhidlər Xiyabanında 1-ci Qarabağ müharibəsi zamanı Füzuli uğrunda gedən döyüşlərdə şəhid olan Şəkər Aliyev Azim Orucoğlunun doğum günü münasibəti ilə tədbir keçirilib. Tədbir iştirakçıları torpaqlarımızın bütövlüyü uğrunda canından keçmiş vətən oğullarının xatirəsini bir dəqiqəli sükutla yad ediblər. Şəhidimizin ziyarətinə gələnlər məzarı üzərinə əkilil və gül dəstələri düzüblər. Şəhidimizin ruhuna dualar oxunub. Tədbirdə çıxış edən Qubadlı rayon icra hakimiyyəti başçısının müavini Allah Verdi Haqverdiyev qeyd edib ki, 1-ci Qarabağ müharibəsində Qubadlı rayonundan 238 nəfər şəhid olub. Onlardan 11 nəfəri Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Digər çıxış edənlər şəhidimizlə bağlı öz xatirələrini bölüşüblər. Şəhidin qardaşı Fəxrəddin Dünya Maliyev göstərdikləri diqqət və qayğıya görə Ali Baş Komandan Prezident İlham Əliyevə, 1-ci Vitse Prezident Mehriban Əliyevaya minnətdarlıqlarını bildiriblər. Tədbirdə vətənpərvərlik mövzusunda şeirlər səsləndirilib. Bildirək ki, şəhid Şəkər Aliyev Azim Orucoğlu 1974-cü il aprelin 2-sində Qubadlı rayonun Göyyal kəndində dünyaya göz açıb. Onun son döyüşü 1994-cü il aprel ayının 23-ündə olub. Həmin gün Azim Şəkər Aliyev Füzuli uğrunda gedən şiddətli döyüşdə qəhrəmanlıq göstərərək 40 metrlik məsafədən düşmən səngərinə güclü zərbə endirib və düşmən snayperinin gülləsinə tuş gələrək şəhidlik zirvəsinə ucalıb. Sumqayıt Şəhidlər Xiyabanında 1-ci Qarabağ müharibəsi zamanı şəhid olan Orucov Rəhim Həbibullu oğlunun anım günü münasibəti ilə də tədbir keçirilib. Şəhidimizin məzarı ziyarət olunub, ruhuna dualar oxunub. Tədbirdə çıxış edən Qubadlı rayon icra hakimiyyəti başçısının müavini Allah verdi Haqverdiyev qeyd edib ki, 44 günlük müharibədə ordumuzun qəhrəmanlığı, Ali Baş Komandanın qətiyyəti, ermənilərin və havadarlarının bölgədəki siyasətin iflası ilə nəticələnib. Çıxış edən şəhidin əmsi İsmail Orucov və şəhidin bacısı Rəmziyə Orucova göstərdikləri diqqət və qayğıya görə Ali Baş Komandan Prezident İlham Əliyev və 1-ci Vitse Prezident Mehriban Əliyevaya minnətdarlıqlarını bildirib. Qeyd edək ki, şəhid Orucov Rəhim Həbibullu oğlu 1967-ci il may ayının 27-sində Qubadlı rayonu Xanlıq kəndində anadan olub. 1994-cü il aprel ayının 2-sində erməni snayperindən açılan atəş nəticəsində şəhid olub. Allah rəhmət eləsin.